Ukrayna'da müharibə başlayandan dərhal sonra Ukrayna rəhbərliyinin, xüsusilə də Zelenski ən çox verdiyi bəyanatlar Ukraynanın hava məkanını bağlayın və yaxud onu bağlamağa yardım edin çağırışlarından ibarət olub və üstündən 2 ildən yarım bir müddət keçir və biz eyni mövzunu hələ də müzakirə edirik. Bu nə deməkdir? 1 ikinci Ukrayna öz imkanlarına arxayın olmadan Rusiya ilə münaqişəyə getməsi yanlış idi. Biz Rusiyanın işğalçılıq siyasətini dəfələrlə, kimi məlumda, də geniş bir miqyasda toxundu məsələ, tənqid etmişik. Bəli, biz Ukraynanın ərazi bütövlüyünü tanıyırıq, çünki bu bizim başımıza gələn bəlalar var, bizim keçmiş tariximiz var. Amma Rusiya ein prosesə görə, yəni NATO-ya yaxınlaşdığına görə Gürcüstanın başa gətirdiyi bəlalar Ukrayna hakimiyyətinə məlum idi və dəfələrlə Rusiyanın səsləndirdiyi bir fikir vardı. NATO şərqə doğru genişləməsin sərhədlərimizə uzakmənzilli, orta mənzilli raketləri yerləşdirməsin. Başqa sözlə desək, Rusiya özünü Məyanə qədər o ətrafındakı ölkələr hesabına NATO-dan uzaqda tutmağa çalışırdı. Çox əməliyyatlar zamanı raketlər onun ərazisinə deyil, həmsəsən Ukrayna ərazisinə qədər gəlib çata bilərsən. Bəs bu buffer zonu funksiyasına bənzər bir şeydir. Eyni şey indi eyni səfə də Ermənistan da təkrarlayır, yeri gəlmişəm. Başqa sözlə desək, hava məkanını bağlamaq elə asan məsələ deyil. İsrail kimi bir dövlət çox da böyük sərhəddə malik olmasa da ə, və ət qarşısında duran qüvvələr kimdir? İran var, Hamas var, Hizbullah var. İran epizodik olaraq raketlər atırsa, Hamas Hizbullah demək olar ki, hər gün nəyi satırdı. İndi də həmə salikdəşib, amma Hizbullah atır. Baxın, ən müasir sistemlər və Abşın da verdiyi tat sistemlərdə, Patriotda, İsrailin Barak 8 kompleksində də dəmir qübbə və sair ən müasirləridir. Amma bunlar belə İsrailə havadan qoruya bilmir bu gün. Yəni kütləvi hava hücumundan hava hücum vasitələrindən qorunmaq Ətək-tək e, hədəflər olduqda bu mümkündür. Amma kütləvi hücum olduqda bir var üzərinizə 3 raket gəlir. Tabilinizə olanla bölüşdürürsüz hədəfləri. Siz sağa, ha. siz sola, siz mərkəzə. Amma 150, 40, 500 bu, raket e, gəldikdə, raket tutaq var. ki, üstə gəl bura da hava pilotsuz vasitələri də əlavə edək. Onlar da hava hücum vasitəsidir. Bunlara neçə kanal lazımdır ki, bura biləsən. Bu məsələnin bir tərəfi. Yəni Artıq bu məsələ hava hücumundan bağlayın və sair bu çağırışlardır, daha əvvəldə eşitmişik, lakin bunların yerinə yetirilməsi bugünkü gün üçün mümkünsüzdür. Yəni NATO bu ən azından bunu yerinə yetirməli, bütün nə qüvvəsi varsa yönəltsin. Mümkün bura. deyil. Dövlətlər öz təhlükəsizliyini də təmin etməlidir. Polşa necə əlində olan hər bir şeyi Ukraynaya yönəltsin? Bəs sabahları Rusiya ilə Polşa münasibəti məlum. İsveç Və Finlandiyanın son NATO qəbulundan sonra onlar da hədələnib, onlar da öz işlərini bilirlər. E, digər ölkələr var, Rumuniya var yaxınlıqda. Almaniya Leopardla bağlı bildiz də qərar məsələsində. Bir də verib alınması, yox, bilirsiniz, mümkün deyil. İnsan, ölkələr ilk növbədə öz təhlükətsizliyini təmin etməlidir. Əlində olan artığı, ona lazım olmayan və ya hətta da daha əvvəlki nəslə aid Doğru. olanları verə bilər, sata bilər, bağışlaya bilər. Bu başqa bir məsələ. Faktiki olaraq Avropa bu gün özü də tükənmiş həm sursat baxımından, həm hava hücumundan müdafiə sistemləri baxımından. Baxın, Avropanın verdiyi nə var isə, ABŞ də da daxil olmaqla ümumiyyətlə NATO-nun verdiyinə var isə, hamsının vurulmasına ərazidə rast gəlirik. Görentilərlə, sözlərlə deyil, sözlərlə çox şey demək var. Bax, gəldi ki Ukraynanın ə, ə, ərazisində qeyri-növə sistemlərinin yerləşdirilməsinə. Axı bu sistemlər Ukraynada var idi. Onlar allandılar, allandılar. Açıq şəkildədir. Ukraynanın o zamankı hakimiyyəti Qərbdən verilən xoş vədlərə allandılar. Necə ki Gürcüstan allanmışdı, necə ki indi Ermənistan allanır, necə ki Ukraynanın hakimiyyəti Rusiya ilə münasibətləri gərdinləşdirmə fonunda inanmışdı. İndi də yenə inanırlar ki, abış deyibsək, sən silahı əlindən ver, sonra da indi başqasından istə. Nə qədər mantiqlidir? Bu sərhədləri Ukrayna bir dəfədə olsun etiraf eləmir, ən azından rəsmi səviyyədə. Həmin o nüvə silahları əlindən verəndən sonra Ukrayna oldu Rusiyanın belə deyək də təsir, ən azından arbitrində təsir altında olan ölkələrdən biri. Keçmişdə seri də Rusiyaya qarşı alternativ olaraq bir nüvə ölkəsi olaraq çəkindirmə imkanlarına malik olan Ukrayna bu gün tükənmək təhlükəsi ilə qarşı qarşıdadır.